Salam dostlar, 26. bölüm qaldığımız yerdən davam edək süjet xəttində. Longin, dadaçamız Longin süjet xəttimiz. Gərək görək nə misə verir bizə. Aha, içir konkret. Сказал Господь, кого послать мне? И сказал я, меня, Господи. Səbləşirəm də bu gizli-gizli danışanda da, abala. Konkret sözümü de gedim misiyamı yerine yetirim de. Sifata bak. Я пришел из страны греха и смерти. Окей. Я служил дьяволу. Ага. Так долго. Longin, biraz tez ol da. Вот этот. Этот. Ему нужны были документы, чтобы вывести свою семью. А этот? Искал лекарство от малярии для сына. Он был готов убить меня, не мне его винить. Нет! У нас хватает забот. Мы не закончили. Ты делай свое, свое дело. А я буду делать свое. К Ефесянам 5:18. И не упивайтесь вином, от которого бывает распутство. Но исполняйтесь духом. Бля. Ага. Bir şey bilmədim. Bu yeşik içərdiydi, ha? Ha, içərdi. İçərdədir yeşik. Gedək. Atışma gedir yenə. Getdik. Okey, sürətlə irəliyirik. Sürətlə irəliyirik. İrəliyək. Aha. Aha, kontraband aşağıdadır. Getdilər. Bizə gedək də Allah arxasında. Aha. Gedək arxasınca görək nə olur. Ага.
Niye belə hadisələr baş verdi, mən bilmədim. Yeri var idi. Nə olacaq indi bilmədim. Bak bura geldiler. Onu bildim ki bura geldiler. Buradan hara gedir? Aa. Gedirik ama bilmirəm hara gedir. Kontrabasist uşağı slişkim daliko. Kontrabandist əlimdədir. Nə hara slişkam dalik o? Elə nida aşarası verib. Aha. Deyirəm də bu tərəflərə getdilər. Aha. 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 Kaçaq, kaçaq, kaçaq. Açtıq, bizi daha tapan deyil o. Aha. Ага. Найти его! Быстро! Он ушел! Мин убьет меня! Ага. Кашак, мне это было нужно. Söz niyə burada qalıb, mənə çatmadı. Buna nə oldu? Bu niyə öldü? Nəsə yandı elədi ha bu. Bu konkret yandı elədi. Okey. Şey içəri. Açarı götürmüşük kontrabatistə. Kimse yoktu ki. Almazları. Brilliantları götürdüğü almazları. Okey, aradan çıxırıq konkret. Heç kim xəbəri olmamış çıxırıq aradan.
Bu söz elde kalıp burada. Aha. Vuu, bomba atmak ne diydi? Aha. Gelin, gelin, gelin. Fəhəm səsi də ayağım dəyər səs salır. Gəlirlər. Gəlin də, nə oldu? Haa. Ничего, чисто. Прятки, Люкс, я иду искать. Я понял. Кейл? Ага, джалин, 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 джалин. Надо найти его сейчас же. Цель ушла из зоны операции. Ага. Что это там шумит? Gel de yakınlaş, mine düş. Надо лучше проверить. И любого, кто против мина. Смерть золотому козять. Ага. Biri orada, biri orada, biri orada. Oy oy oy, ikinci vursa öleceğim. Ya тебя прикончу. Ala. Прощайся с подростками. Qəşək. Qəşək. Ağ elədin asən konkret. Hala öl də. Şərafət ağa. Okey, bu da belə, bu da belə. Okey, bu da belə. Kim qaldı? Neysə, uzaqlaşaq burdan. Metr nə lan kişi?
быстро перемещение легионда. Ура! 730 metre buradan oraya geçsem gec olacak. Yaxın yerə gedək, oradan ora vaxtımız getməsin. Çünki bu zadaçını qutarandan sonra Longin zadaçası, missiyası qutarandan sonra gedəcəyik maşinin adı nədir? Bir dəqiqə üstümüzə nə var? Ana hara getdi bu? Yox, ola bilməz. Cəzaçan desəm bizə yenidən verir. Ola bilməz. Sən canı elə şey eləmə. Misiyanı bizə yenidən versə, vəsə, bir abırçılıq, konkret bir abırçılıq. Konkret. La bu nə idi, bəs? La bu nə ki? Bəl, görürsünüz, mən niyə etsin, yox. Paraşütü açdım, yıxıldı, yerə öldü. Halbuki, heç çox paraşütü açanda yıxılıb ölmür. Oyunun öz günahıdır. Nə oldu, nəsə? Yesli vas ranili, əgər siz yaradılar. Mən niyə heç nə yox idi, bədim biləsiz. Başqa daş düşməsin elə sən elə yıxılan yerdir. Misiyanı təzədən vermə. Mən tez bazar gəlmək istədim sənin yanına. Hə. Ve gördüğü sözden verdi. Сказал Господь, кого послать мне? И сказал я, меня, Господи! Ben daha sözüm yoktu bu şerefsiz oyuna. Üzü istedim ifademe göre. Я sözüm yok. Пришел из страны Данышсın, ben daha danışmayacağım. И смерть. Я служил дьяволу так долго. Вот этот. Этот. Ему нужны были документы, чтобы вывести свою семью. А этот искал лекарство от малярии для сына. Он был готов убить меня, не мне его винить. Нет! У нас хватает забот. Мы не закончили. Ты делай свое, свое дело. А я буду делать свое. К Ефесянам 5:18. И не упивайтесь вином, от которого бывает распутство. Но исполняйтесь духом.
İstəsəz qabağa verərsiniz, amma mən bilirəm nə deyəcəm daha. Yəni bu bölümdə mən başqa cür davranacağam. Kəs səsini görək. Mən bilirəm bu bölümdə konkret necə maraq olacaq. Okay. Gedək dalınca. Gedək. Heç olmadı. Öldü. Alaba geldim kontrabandisinin dalınca. Hara gedir bu xəstə? Buradayam mən, aks. Ala da. Şərəfət. Gəl bura. Hanı yo. Qayıt dala. Gəl bura görək. Gəl bura görək. Tez. Mən beyninlə oynam, mən başımı xarab eləyəm. Götür də, sən də götürdün. Söz çıxır aradan. Niyə bu şərəfdir? Vso. Qayıdırıq təzən dala, getdik. Hə.
Ciddi. Böyle. Sürat artıra. Oy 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 oy, öldüm. Öldüm, öldüm Akişi, öldüm, öldüm, öldüm. Ay kardeş, öldüm. Öldüm, öldüm ben, öldüm, öldüm, öldüm. Öldüm ben. Zibile kalsın. Hiç ölmeyin yeriydi kanka. Aha. Yani bir tane maşınla motosikletle ne bileyim. Hı. 425 metre. Gedek, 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 gedek. Bəbirini əsəbləşdirir. Əlimdə xəbəri yoxdur. Nə var? Aha. Bəbir, gələ bilirsən, gəlin. Nə qədər istəyirsən, gəl. Ataşcan. Aha. Çatırıq az qalıb. Çatdı. Hacay! Rad tebe vidit. Ты чего это? Уезжаю. Я слышал голос. Господь зовет меня в путь. Куда? Думаю, в Южную Америку. Ага, Джан. Или на Кубу. Этот мир все еще полон греха. Спасибо, Аджай. Спасибо тебе, ибо понял я, что есть еще слуги Господа в этом мире. Работа твоя не будет. Я оставил тебе кое-что. Назар, взять саттер, написать фенерамца. Far Cry 5 Cənubi Amerikada çəkilib. Yəni Cənubi Amerikada gedibdir. Mən bilən idi olmalı. Bu da orada olmalı yəqin 5-də. Okey. İdi, Jacay. İdi! Davay. Bu idi. Okey, nə edirik? Longin missiyası qurtardı, gedirik. Bura Paul Döplörün Grefnesin əlinə alaq. Ondan sonra nə olacaq? Ondan sonra qalır ki şangırlamız. Şangırlov. Belə. Əvvəlcə girək sistemimizdə nə var? Sataq eləyək. Ладно, сатта. Кто отказался уйти, убили. Те, кто ушел, бездомны.
çıxardı. Naviqə girək baxaq. Naviqə açılmıyor belə. Biz gedirik deməli bura. Maşından gedək qaldı görün qrafiks. Nədir kim var orada yenə? Sala. Böyle. Haha, qəşəng. Maşını remont edək də, paçı. Gettik. Всем бойцам Золотого пути. Армия короля пытается отбить этот аванпост. Нам срочно нужна помощь. Алла, еле едет, шиндал, иди, нахуй. Partladı. Konkret partladı. Ay ay görə bilmədim. Buradan girmek olur. Kırığın eliye burada. Kırığın. Aha. Aha. Заходим с воздуха.
Ага. Мы подходим с юга. Он под нами. Алла, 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 алла. Алла, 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 алла. Алла, алла, алла. Алла. Когда я закончу, я и мамка не опасает. Алла. Где ты? Алла. Алла. Ирма. Алла, алла. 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 Арна да возду. Алла да. Алла. Арда сансен, арда сансен. А! А! Арда сансен. Алла, өлім ам бұл. Kırgın babına değiller. Ala. Ala. Vuuu. Avampos bizimdi, bled. Vuuu. Aklıma az kaldı. Pagan. Pagan mi? Şu adamın sesi yoktu ama mamalı elemiyor. Aha, galiba fazla oldular da bir nefere karşı akşi bu kadar adam hiç seyleyebilmedi. Ordu geldi üstüme bacarmadılar. Akşi ordu diyelim ya ordu. Başa çürsen ordu konkret. Ага, кыргын кетир орда. Меняю магазин, прикрой. Ага. Бактамис. Бактамис. Бактамисин жаны үчүн кыргын болуп бураларда. Aha. Krep üstü beli aldı. Bütün üstte ne var hamısını temizleyirəm. Я на взводе. Слава богам. Закират. О, блин, кыргын болду. Аджай. Салам, гагаш, салам. Салам, аташ. Ты отличный охотник. Теперь салам. Тут спокойнее. Окей. Хоп.
Hop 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 hop. Эбай, какой знакомый звук! Я дам любые деньги. Bileler gelir. Okey, açtım. Okey. Okey. Al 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 al. Beşen. Hayır, geç şimdi alacak. Axırıncı misiyamızda keçək. Axırıncı heyvanın dərsini götürək. Görək nə heyvan, nə hansı heyvan. Getdik. O bile mən hal aldı. Konkret qırğın törədmişəm. Qırğın. Qırğın. Salam, bitti Azcami. Axırıncı misiya, axırıncı redki heyvanı, redki yəni çətin taplandı. Nadir hallarda taplan heyvanı. Gedək götürək öldürək heyvanı. Hansı heyvanı? Heç fikir vermədim zadaniyə başlayanda. Okey. Haa, yandırmalıyam. Okey. Nə olmalı? Aaa, fil! Yadıma düşdü, fil! İlahi, bu fil konkret. Gəli. Qaçmaq lazım. Ətrafa qaçmaq lazım. Qaç gəlirsi. Ala yeri get də. Ay zibi. Gəldin, yeri var idi. Yeri var idi, qaqaş. Sən də dərbi soya. Qəşən. Hala. Mr. Шефон, я всё добыл. Что дальше? Прекрасно. Поспешим в студию. Неделя моды в Керате не за горами. Гости съезжаются, камеры наготове. Мир замер в ожидании моей новой коллекции «Модное ополчение». Qəşək. O, bilirəm, fil burada camatı qırıb.
Şekil sadece olarak deli olmuş. Yeniden böyle bir şey. Girek, izgatovline girek, ona hazır yap. Altı neydi? Mojdan 6 nana 6 mini 6 zaryadov indi olacaq 8-800 qəşən 2-ci qalxdım. Vsyo, bütün kolleksiyanı yerinə yetirdim. Navikimizdən bir dənə qalıb, onu da sonra eləyərik. Deməli nə edirik? Burada kim diye bu? Atışma gelir orada. Aha. Allah. Allah. Bunu da həll elədik. Belə eləyək də yuxarı qalxaq oradan. Sağollaşaq. Belə millət, 26-cı bölümün də sonuna gəldik. Düz çətin çətin yoxdur. Yəni oyun biraz aşpika bıraxsa da, aşpikərsə axır bir qurtardıq. Videolarımı bəyənməyi unutmayın, şərhlər yazın, videoları maksimum dərəcədə paylaşın. Çox-çox xahiş edirəm. Bütün blokerlərin köməyi olun, köməklərində olun həmişə. Facebook'ta da səhifəmiz var. STA onlar səhifəsi orduna girib bəyənə bilərsiniz. Orada da yeniliklər, oyunların linkləri, oyunlar haqqında məlumatlar hamısı olur. Əsasən də ən əsası da kanalıma abunə olmağı unutmayın. Növbəti bölümdə görüşərik. Allah amanında.